Bayramla əlaqədar Baş Dövlət Yol Polisi İdarəsi yol hərəkəti iştirakçılarına müraciət edib. İdarədən verilən məlumata görə Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi qarşıdan gələn 31 dekabr Dünya Azərbaycanlarının həmrəyliyi günü və yeni il münasibəti ilə hərəkət iştirakçılarını bayram günlərinin xoş əhval-ruhi ilə keçməsi üçün küçə və yollarda təhlükəsizlik qaydalarına ciddi riayət etməyə çağırır. Əvvəlki illərin təcrübəsindən məlumdur ki, bayramla əlaqədar qeyri-iş günlərində şəhər sakinləri Respublikanın müxtəlif bölgələrində yerləşən istirahət zonalarına, rayonlardan isə əhali paytaxta üz tutur. Bu səbəbdən nəqliyyatın hərəkət intensivliyinin yüksəlməsi müşahidə olunur və bəzi sürücülərin tələskənliyi mövcud hərəkət şəraitini nəzərə almadan müəyyən edilmiş sürət həddini aşması, ara məsafəsi ötmə və manevr etmə qaydalarını pozmaları yollarda qəzaların baş vermə ehtimalını artırır. Bunu nəzərə alaraq Baş Dövlət Yol Polisi İdarəsi sürücülərə yol hərəkəti qaydalarını pozmamağı, uzaq məsafələrə günün işıqlı vaxtında yola düşməyi, fasiləsiz uzun müddət avtomobil sürməməyi, səfərə çıxmazdan əvvəl nəqliyyat vasitəsinin texniki sazlığını yoxlamağı, təhlükəsizlik kəmərini özləri ilə yanaşı sərnişinlərin də bağlamağını təmin etməyi, yol boyu nəqliyyat vasitələrinin sürətini və istiqamətini eləcə də hava şəraitini düzgün qiymətləndirməyi, yuxusuz və sərxoş vəziyyətdə sükan arxasına əyləşməməyi, piyadalara isə səkilərlə hərəkət etməyi, avtomobil yollarına çıxmamağı, yalnız onlar üçün müəyyən edilmiş yerlərdən keçmək tövsiyə olunur.